Bismillahir Rahmanir Rahim ve bihî nestaîn. In İnnehu hayrun nâsirin ve muîn. V sallallahu alâ seyyidinâ ve nebiyyinâ Muhammed ve âlihit-tahirin. Salamun aleykum ve rahmetullah. Keçən dərsimizdə Allahu Mütaalə'in e, sifətləri barəsində e, olan bəhslərdən bir ki, sifati xəbəridir. Bu barədə e, bəhs etdik və işarə olundu ki, Allahutaala'nın sifətləri bir bölümdə iki qismə bölünür. Sifati zatı ki, keçən dərslərdə işarə olundu və sifati xəbəri. Sifati xəbəri keçən dərsimizdə başladıq, amma tamamlaya bilmədik. Sifati xəbəri o sifətlərə deyirlər ki, Allahutaala Qurani-Kərimdə və yaxud da bizim məsumlarımız öz şalamlarında o sifətləri Allaha nisbət veriblər. Lakin bunlar özü də iki dəstəyə bölünür. Bəzi sifətlər Quranda gəlib, hədislərdə gəlib. Onları Allah'a nisbət verməyin heç bir işqal və iradı yoxdur. Yəni budaı baxışdan Allah təala Quranda buyurur ki, Allah Mütəalidir, Həkimdir. Allah Mütəalidir, Rəufdur. Allah Mütəalidir, Rəhimdir. Bunlar sifatı xəbərdir, hesab oluna bilər və Quranda da gəlmishdir və hədislərdə də gəlib. Bu baxımdan sifatı xəbərdir. Lakin bunları Allah'a nisbət verməyin heç bir irad və işqalı yoxdur. Amma bir sıra sifətlər Quranda gəlib və sifət xəbəri də əsasən məqsədi, yəni bu bəhsə açmaqdan əsas məqsədi budur. O o sifətlərə deyilir ki, Quranda, hədislərdə gəlib Allaha nisbət verilib. Lakin onların zahiri mənasını bizə götürsək və Allaha nisbət versək, nəuz billah Allah necə deyənlər, eee, cisim kimi nəzərə alə bilər və Allahı cisim hesab etmiş olarıq. Bu baxımdan alimlər sifət xəbəri barəsində bəhs ediblər. Keçən dərslərdə işarə olundu ki, múcəssimə və o şəxslər deyir ki, Allahı təşbih edirlər məxluqlarına. Buyururlar ki, onların sözləri budur ki, Allahu təl Quranda necə buyurub? Yədullah Allahın əli və xullah Allahın üzü, əynullah Allahın gözü. Bunlar həqiqi mənada Allah Taala da var. Çünki onlar Allahı cisim bilirlər. Allahu mütalə onlar öz məxluqatını oxşatdılar və məxluqatını ondan Allahu mütalə arasında fərq bilmirlər. Bu baxımdan Ona görə onların nəzəri budur. Lakin bu qəbul olunmaz bir nəzəriyyədir. Allahu Muqəlli özü də Quranda burdu li isə kəmisliyi, şeyun Allahu Muqəllin misli bərabəri yoxdur. Bu nisbəti, yəni bu sifətləri həqiqi mənada biz Allaha nisbət verə bilmərik. Amma mücəssimləri qoyaqçanlara, ümumiyyətlə bunlardır ki, Allahı cisim bilirlər. Bunların elə bu növrası, yəni fikirlərinin bu növrası xarabdır. Bu baxımdan onların nəzəri qəbul olunmazdır. Amma kalam elmində əqaid elmində nəzər sahibi olan firqələrdən biri əşairədir və əşəərlərin böyüğü şeyxə əşəri və şeyxə əşərinə tabe olan alimlər deyillər ki, bəli Allah mütal Quranda dediyi üçün bəli Allahın əli var. Keçən dərslərdə şar olundu. Allahın əli var, Allahın gözü var. Lakin xüsusi keyfiyyəti ki, insanlar da var. Biz onu Allah'a nisbət vermirik. Allahın əli var. Təbii ki, bu da qəbul olunmazdır. Yəni Allahın əli varsa, hansı mənada? Əl deyəndə insanlar zəhnində hansı bu mənadan başqa bir məna gəlmir. Yəni bu nəzəriyyə baxmayaraq zahirdə deyir ki, biz bu xüsusi keyfiyyəti, bu cismliyi Allaha nisbət vermirik. Amma həqiqət baxımından birinci nəzəriyyənin bu ikinci nəzəriyyənin fərqi yoxdur. Hətta ə, bu əşərilərdən, əş əşar alimlərindən olan Əbu Hamid Qazali özünün kitablarında bu nəzəriyyəni mərdud hesab edir. Buyurur ki, eee və haasilu mazkerahu fi naqdihā, yəni Əbu Hamid Qazali bu nəzəriyyəni ikinci nəzəriyyəni nəqdində buyurur ki, ennahāzi alfāz allatī tajrī fi al-ibārāt al-qur'āniyyah wal-ahādīsin nabawiyyah Bu ləfzlərci, bu isimlərci, bu sifətlərci Quran ibarələrində, hədisi, nəbəvi də gəlmişdir. Onların zahiri mənaları var. Onların da zahiri mənaları nədir? Həmin biz dərk etdiyimiz qulaq, göz, ondan sonra əl, bunların zahiri mənası var. Sən əgər deyəsən Allahın əli var, həmin məna zehnə gəlir. Və əgər biz bu mənanı qiyabi qəbul etsə Allahın əli var, elə mücəssəmlər kimi Allah təalanı gələ biz cisim hesab eləyək, nə uzubillah. Ona görə, eee bu nəzəriyyəni də əşəərlərin, hətta əşəərlərin əksəriyyəti də bu nəzəriyyəni qəbul etməyiblər və buyururlar ki, biz Quranda bu sifətlər gəldiyi üçün bunların hamısını Allaha itlaq edirik. Deyir ki, Allahın əli var, Allahın qolu var, Allahın gözü var, Allahın necə deyənlər üzu var. Eee çünki Quranda gəlir. Lakin Əldən məqsəd nədir? Gözdən məqsədi nədir? Üzdən məqsədi nədir? Allah barəsində. Deyir bunun mənasını həvalə edirik Allahutaalın özünə. Yəni biz başa düşmürük. Quranda gəldiyi üçün Allaha nisbət veririk. Deyirik Allahın əli var. Deyirik Allahın gözü var. Quranda gəldiyi üçün. Lakin bu yədin əli mənası nədir? Gözün mənası nədir Allah barəsində? Bunu biz başa düşmürük. Şəhristani yenə Əlmiyyələr və Nihal kitabında E, belə yazır İnne cema'atan kaseeratan min es-selaf bizində bir ittifaq cemaati o əvvəllərdən əşarilərdən yusbituna sifatini xabariyetan sifati xəbərini isbat edirlər Allah barəsində misl el-yedin misl el-yedin iki dənə əl kimi vəl-vəc üz kimi Velayyu evvelun zalik bu mənalarda təvil etmirlər deyillər ki, əldən məqsəd məsələn qudrətdir, gözdən məqsəd məsələn başqa şeydir. Heç təvil də və təfsir də etmirlər. Deyirlər ki, bəli Allah Quranda buyurub Allahın əli var, bəli əli var. Üzü var, bəli üzü var. Lakin bu üzün mənası nədir? Lakin bu əllərin mənası nədir? Bilmirlər. Buyururlar ki, illa annahum yaqulun. Bunlar özləri etiraf edirlər ki, İnallahu ya'rifu ma'annas. Bu ləfsələrin biz mənasını Allah barəsində dərk etmirik. Bu nəzəriyyəyəndə nəticəsi bu olur ki, bizim ağlımız bunları dərk etməkdən nədir? Acizdir. Allah mutal Qur'anda bunları deyib və gərək biz bunları öyrənək, buna etiqad bəsləyək, amma bunların mənası nədir? Əslən bu mən, bu bunlar barəsində gərənə eləyə bilməyək, təfəkkür etməyək. O ki bizdən istənilib Allah vahiddir, təvhidə əmr olunur. Allaha məarifətimiz üçün bu qədər kifayətdir. Amma gərəkdir Allah ərşin üstündə oturub, Er-Rəhmanu ələlərşistə -əl var. Quran buyurur da. Deyil onlar deyir ki, bəli biz deyirik. Allah ərşin üstündə oturub. Amma bu oturmaq da həqiqi mənada nisbət verirlər. Amma bu oturmağın mənası nədir? Onları biz bilmirik. Allah Quranda buyurur ki, Yədullah, Allahın əli var. Amma ə e, bu əlin mənasını nədir biz dərk etmirik. Onların sözü budur. Və deyirlər ki, və ləsən mukəlləfin bi məarifə təfsirü hazihi l-əyət. Yəni Allah Tala bizi mükəlləf etməyib ki, bu ayələrin təfsirini eləyək biz, başa düşək. Bu da onların nəzəri. Əlbəttə burada ibarələr də var çı, üç necə deyirlər alimləri bunu qəbul ediblər. Bəs birinci nəzəriyyə mücəssimlər və müşəbbihlərin nəzəridir. İnsanlarda necə xüsusi cisim şəklində əli varsa, həmin mənada Allaha nisbət verirlər. İkinci nəzəriyyə, onlar deyirlər Allahın əli, üzü, gözü vardır, lakin cisim mənasını nisbət vermirlər. Amma üçüncü nəzəriyyədir, əslən bunlar Allah təala Quranda buyurduğu üçün biz də Quran oxuyanda bunları oxuyuruq və bunlara etiraf edirik, lakin bunların mənasını başa düşmürük. Üçüncü nəzəriyyəyə təffiz nəzəriyyəsi də deyirlər. Yəni bunların mənasının həqiqəti nədir? Allahın üzühdəsinə qoyurlar. Deyirlər ki, bizim haqqımız yoxdur bu məsələdə. Necə deyə təfəkkür edək, nə tədəbbür edək və düşünək. Bu da ikinci, üçüncü nəzəriyyədir. Amma dördüncü nəzəriyyə, bu dördüncü nəzəriyyəni həm Şiə alimləri, Əhləbeyt davamçıları və həm də Mütəzilələr. Yəni o insanlar ki, o alimlər ki, e, Quran təfsirində və həmçinin əqidəvi məsələlərdə ağla az da olsa dəyər verirlərsə Bunlar gəlirlər, deyirlər ki, yox, Allah mutaal Quranda bu ayələri deyib, bu, bu necə deyirlər, sifətləri özünə nisbət verib. Bunların mənaları da var və bunların mənasını biz təfsirdə edə bilərik və dərslə edə bilərik, lakin bu zahiri mənada deyil. Yəni zahirdə həqiqətən mən xülasə şəkildə dedim, bunların nəzəriyyəsi təvil nəzəriyyəsidir. Yəni 4-cü nəzəriyyə ki, həm mötezilələr, həm də imamiyələr, yəni şialar bunun nəzəriyyənə qəbul edirlər deyirlər ki, Allah mutalac Quranda buyurur ki Yeddullah Allahın Əli bu zahiri mənasıdır lakin zuhur 2 qismdir bir zuhuri hərfi vardır bir zuhuri cümləli vardır mən bunu izah gətirəm baxın ibtidai baxışda yedd deyəndə ərəb dilində əl nəzərdə tutulur yedd burada deyilir yedd bura qədər də deyilir yedd buradadır ərəb dilində belədir ərəb dilində eyn cəlməsini eşidəndə bir mənası göz deməkdir eynullah Allahın gözü Vəc və həmcə, vəc deyəndə insanın zahiri surəti, yəni üzü, necə siması vəc deyilir. Bunun lüğətdə mənası budur. Bunların hərfi mənası da budur. Əgər bu kəlimələri tək olaraq bir nəfər eşitsə, istər-istəməz bunun dəqiqi mənası zehinə gəlir. Amma bəzən də cümlənin siyasında deyirlər. Cümlənin zimnində bu kəlimələr işlənir. Cümlənin zimnində bu kəlimələr işlənəndə görə biz diqqət eləyirik. Mümkündür bunun həqiqi mənası iradə olunmasın. Məcazi mənası iradə olsun. Mən nümunə olaraq iki misala nəzər üzə çatdırım. Baxın, e, dediyim kimi yəd ərəb dilində nə deməkdir? Əl deməkdir. Amma bir nəfər iç səxavətlidir, bir nəfər ki kəramətlidir, əli açıqdır. Ərəb dilində ona deyirlər ki, basidul yedin filancəsin əli açıqdır. Fulan kəsin əli açıqdır deyəndə bizim zehnimizə hansı məna gəlir? Yəni həqiqətən onun əlləri belə açıqdır, bu məna nəzərdə tutulur? Yoxsa bunun mənası budur ki, fulan kəs kəramətlidir, Allah yolunda pul xərc edir, insanların əlindən tutur. Bəli, əgər biz lüğəti məna eləsək, vasitul yedin, yəni əlləri açıq olan. Amma mümkündür bir nəfər əlin qoysun, necə deyirlər, əlin bağlasın, otursun bizim müqabilimizdə, amma Onu tanıyanlar ona desin ki basitul yedin. Bu şəxs əlləri açıqdır. Əli açıqdır. Amma hansı məna zehnə gəlir? Yəni bu səxavətlidir. Yəni bu kəramətlidir. Və vaxta bunun əksi falan kəs barəsində deyirlər ki, falan kəs e, qabizul yedi. Qabizul yətdi. Yəni əli bağlıdır. Əli bağlıdır. Yəni bu bəxil bir insandır. Allah yolunda heç nə xərc demək istəmir. İnsanların əlinə tutmaq istəmir. Mümkündür hal-hazırda əli də açıq olsun. Əli bağlanmayıb. Əli açıqdır. Amma ona qabizulliyyət deyəndə məqsəd budur ki, bu biraz necə deyirlər, öz imkanatından digərlərinin ixtiyarında qoymur. Bəs diqqət yetirək. Allah muttali ki, Quranda bu ayələri buyurur. Qadullah Allahın Əli, bunlar həqiqətdə kinayədir. Bunlar məcazi mənada işlənilib. Yadullah, yəni Allahın qüdrət əli Qudrat mənasında Er-Rahmanı Əl-Ərşəsvə Allah Mütalı bu dünyanı yaradan yaradandan sonra ərşin üzərində qərav tapdı. Bunun mənası budur ki, Allah Mütalı da padişahlar kimi bir dənə ərş düzəltsin, bir dənə necə taxt düzəltsin, o taxtın üzər. Bunlar hamısı Allahın cisim olmağını bizlərə çatdırar. Bir halda ki, Allah Tala cisim deyil. Bəs buna əsasən 4-cü nəzəriyyə deyir ki, bu sifət xəbərini biz qəbul edirik, lakin bu sifət xəbəri gərək təəvvül və təfsir olunsun. Bunların hamısından məqsəd məcazi mənadır. Nə həqiqi mənada Allahın insanlar kimi əli olsun və yaxud da insanlar kimi gözü olsun. Əgər bu mənaları Allaha nisbət etsək, Allahın cism olması nəzərə gəlir. Quranın bir çox ayələrində bu sifət xəbəri gəlmişdir. Məsələn mən burada qeyd etmişəm Ə qəssəs surəsinin 88-ci ayəsində Allah Mütalə biurur ki, kullu şeyin halikun illə vechə. Allahın vəzhiindən başqa, Allahın üzündən başqa hər bir şey halaq olacaq. Burda vəzə məqsəd budur ki, Allahın üzü vardır. Bəlkə Allahım burada häzatı, yəni Allahın həqiqəti ilə başqa hər bir şey halaq olandır. Və yaxud da Allah Mütalə Hud surəsinin 37-ci ayəsində Nuh peyğəmbər haqqında danışanda buyurur ki, vəsna il fulka bi əyyunna. Bizim gözümüzün qarşısında bu cəmini düzəldir. Yəni Allah Mütəala insan kimi oturub necə deyirlər bir yerdə baxır, Nuh peyğəmbər də orda nə eləyir? Cəmini düzəldir. Bu eynin mənası budur ki, Allah bəli Allah Taala görülən şeylərə elmi vardır. Amma biz insanlar kimi əgər Allah Mütəalanın da gözü olarsa, bu Allahın cismliyin çatdırır. Və başqa ayə Zümer surəsinin 56-cı ayəsi Fəcər surəsinin 22-ci ayəsi, Nəhl surəsinin 26-cı ayəsi və bu kimi ayələr. Bəs nəticə alırıq ki, bax Mars Quranda bir sıra sifətlər Allah'a nisbət verilib. Əgər bu ayələrin zahiri mənasını götürsək, bu surətdə Allah'a necə deyəcək, cismin nisbətini verək? Allah Mütəalla cisim deyil. Gələn dərslərdə inşallah sifət-i səlbiyə barəsində biz danışdıqda Allahın cisim olmamasını inşallah isbat edəcək və məlum olur ki sifati xəbəriyədə məqsəd məzazi mənalardır nə onun həqiqi mənası və salamun aleykum və rəhmətullah və bərəkət